Həsənli Sahil Rafoğlu, Sumqayıt şəhər Hacı Zeynalabdin Tağı qəsəbəsində doğulmuşam. 1991-ci ildə 2-ci ay, ayın 13-ü. Məktəb illərini bitirdikdən sonra aviasiya cihazlarının çilingə mexanik üzrə təmiri. Bu peşən oxumuşam. Uşaq ikən hələ mən özümü dərk eləyəndən deyirlər ki, Qubadlıda belə bir haqq hesab olub, Zəngilanda belə bir haqq hesab olub. Bizim millətimizə zülümlər, işkəncələr veriblər. Düşmənə nifrət hissi ilə böyümüşəm. Müharibəyə kimi olan illərimdə qaynaqçı kimi işləmişəm. 27 sentyabr yoldaşım gəldi sevincəyə qayıt ki, bəs gözün aydın, axır ki, istəyibə nail oldun, arzun için çıxdı. Müharibə başladı. Səhər tezdən birbaşa işə yox, hərbi komissarlığa yola düşdüm. Könüllü surətlər yedirmişdim. Döyüşlər oradan başladı, Füzuldə. Ən ağır döyüş Füzuldə getdi, Şuşada qutardı. 5 dəqiqə söhbət elədiyin insan 10 dəqiqədən sonra artıq yox idi. Adama pis təsir idi, amma bir amanla gedmişdik. Qalibiyyət amalıyla Allahın bizə verdi. Torpaq üstündə dünyasını dəyişən şəhid olur, yaralı olan qazi olur. Yəni bizim gözümüzü vətən eşqi tutmuşdu. İndi də vətən eşqi ilə yaşayırıq. Füzuli istiqamətindən biz göndərildik Xocavəndə. Xocavənd istiqamətində bizdən öndə gedən döyüşçülərimiz vardı. Onu hamı tanıyır ucu artıq. Bizdən öndə gedirdi və bizim yüksək rütbəli zabitlərimizdən bizə təlimat gəldi, əmr verildi ki, onların arxasından sağ cinahda, sol cinahda müəyyən bir postlara alın, müəyyən bir postlarda bərkimə qurun, Milli Ordun zabitləri, əsgərləri də gəlirdi. Mən özüm də kəşfiyyata xidmət eləmişəm, Ağcabədin kəşfiyyatında, insayla hərbi hissədə. Bizim canavarlarımız bizə yol açırdı. İndiyənə kimi mənim yadımdadır ki, həqiqətən yaşmanın zabitləri, oğulları, igidləri döyüşün ön sıralarında gedirdilər. Onlardan sonra biz gəlirdik. Yəni, Milli Ordu gəlirdi, müəyyən taborların keşfiyyat qrupu gəlirdi. Bizim yanımızda, səhv etmirəmsə, adı Elçin, masallıdan olmalıydı. Onun üç övladı var. O odun, alovun içində bir dənə mənə qayıtdı ki, bəs qalibiyyət bizimdir. İnşallah Allahın izniyle qalibiyyəti qazanandan sonra mən övladlarıma bu torpağı gəzdirəcəm. Qarış-baqarış gəzdirəcəm. Müddətdən artıq hərbi qulluqçu. Yəni o onu eləyə bilmədi. Amma eşitdiyimə görə övladları, yəni o torpaqlara ayaq basıb, görüb, atasının ruhunun dolaşdığı torpaqlara gedib çıxıblar. Xocavənd istiqamətindən Cəbrayıl istiqamətinə keçəndə də orada ağır döyüşlərimiz oldu. Bizdən öndə gedən Milli Ordunun artilleriyaları, BMP-lər, tankçılar bizim yolumuzu açırdılar. Biz o yolu sanki asanlıqla gedirdik. Əslində qalsa çətin idi o yolu gedmək. Çünki üstüvə güllənin düşməyi, üstüvə mərminin atılmağı, ən çox yollarda minalanmış sahələr, çaylarda, bulaqlarda minalanmış sahələr. Sonra tarlalarda, biz elə yollardan keçirdik ki, yəni ora insan ayağı dəyməsin, amma əfsuslar olsun ki, onlar sanki minanı yağış çiskini kimi hər tərəfə səpmişdilər. Hətta qaçanda da atıb qaçırdılar minanı. Yəni bastırmağa, yəni vaxtları olmurdu, üzdə qalırdı. Biz elə olub ki, minalanmış sahənin içindən keçmişik, amma birimizə bir şey olmuyub. Amma elə olub ki, məcbur minalanmış sahənə keçəndə oğullarımız var ki, kayağın birdən itib. Torpağından ötürü, millətindən ötürü canlı qurban verən şəhidlərimiz. Hər saniyəsi ölüm, hər saniyəsi sevinc. Bir gözümüzdə yaş, bir gözümüzdə sevinc olub döyüşə-döyüşə.
Vətənpərvərlik formanı hərbi forma geyməklə deyil. Hər bir insan hərbi forma geyinə bilər. Vətənpərvərlik insanın daxilində olur, insanın qanında olur. Mənə atamdan keçib bu. Atamdan, anamdan, babalarımdan, nənələrimdən, hamısından, ailəmizdən. Mənim ailəm döyüşçü ailəsi olub. Müharibənin təzə bitdiyi vaxtlara kimi mənim geyimim hərbi forma. Amma bugünkü gündə mən kostyumdayam. Yəni mən kostyum da geysəm, hərbi forma da geysəm, bu mənim canımdadırsa vətənpərvərəm. Müharibədən sonra evimlə, maşınımla, protezimlə, işimlə təmin olunmuşam. Müasir protezlərdir, beyin siqnalına işləyir. Yəni ən son model protezlərlə təmin olunub. Baxmayaraq ki, sağ qolum yoxdur. Yenə də öz işimdəyəm, öz ailəmin içindəyəm, millətim içindəyəm. Mən Sumqayıt işlə təmin elədilər. Bugünkü gündə şükür Allah, işimə gedirəm, saat 9-da başlayır, saat 3-də qutarır. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin Sumqayıt Əllər Rehabilitasiya Mərkəzində işləyirəm, qazanxanada operator vəzifəsində işləyirəm. Dövlət işçisiyəm. İşimdən əlavə də öz övladlarımı təhsilində də, evdə də. Necə ki, mənə atamanam başa salıb, mən də övladlarımı vətəni, milləti, bayrağı, dövləti necə lazımdır, elə sevdirirəm.